Bugün Novruzun ikinci, yəni od çərşənbəsidir. Bu çərşənbə qədim insanların günəşə, oda olan müqəddəs inamından irəli gəlir. Adət ənənəyə görə bugün tonqal qalayıb, alovun üzərindən tullanmaqla azar bezarları yandırırlar. Bu çərşənbədə tonqal qalanması həmin ilin isti, bərəkətli keçməsinə işarədir. Zərdüşlüyüdən hələ çox əvvəl insanlar təbiəti canlandıran, torpağı isidən, günəşin yerdəki rəmzi olan odu müqəddəs hesab edib onu qoruyublar. Novruzun yel çərşənbəsi martın 12-sində, ilaxır torpaq çərşənbəsi isə martın 19-unda qeyd olunacaq.